Son günlər müğənniz Samir Priyevin ailəsində baş verənlər gündəmdən düşmür. Özünü onun sevgilisi kimi təqdim edən qadın evinə hücum edərək ifaçının xanımı Ana Araya xəsarət yetirib. Ana Ara Priyeva məsələ ilə bağlı axşamə açıqlama verib. O bildirib ki, boşanmalarına səbəb həmin qadın deyil. Onun kimi axlaqsız biri mənim aləmin dağılmasına səbəb ola bilməz. Ümumiyyətlə elə məxluqların heç birinin ailəni dağıtmağa gücü çatmaz. Övladlarımın bir damla göz yaşına belə layiq olmayan məxluqdur o. 10 ildir baş verən hər şey üst üstə yığıldı. Mənim boşanmağımın tək səbəbkarı Samirdir. Qururum onunla çorluğu məni bu səviyyəyə gətirib çıxartdı. Bu məsələ haqqında çox danışmayacam. Bunu ictimaiyyətə göstərməkdə tək məqsədim həmin qadının cəza almasıdır. Hadisə uzun müddətdir baş verib. Polisiya şikayət etmişəm, amma hələ də onun cəzalandırılmasına imkan verilmir. Məqsədim həmin insanın cəzasını almasıdır. Qeyd edək ki, Samir və Anara cütlüyün 2 övladı var. Xatırladaqca hadisə 28 iyunun 8-də saat 12-dələrində baş verib. 27 yaşlı Aynur adlı kadın müğenninin evine gelip o Samir Priev'in hayat yoldaşı Anara Prieva hücum edip,